bütün şəhidlərimizə rəhmət eləsin. İçində də mənim yoldaşıma. Yoldaşım uşaq axırıncı dəfə danışanda yoldaşım uşağını mənə əmanət elədi, getdi. Dedi ki, uşağımı rahat yatızdırarsan, rahat baxarsan. Uşağına çox bağlı idi. Mən qardaşım gönüllü getdi ora, istəyinlə getdi, vətən üçün getdi. Anlımız haqdır ki, qardaşımız böyük bir yerdədir, ucadadır. Allah qardaşımı dediyim kimi rəhmət eləsin. Allah qalanlara can sağlığı versin. Allah bütün hamısını rəhmət eləsin, bütün şəhidlər hamısı. Allah şəhid ailələrinin səbrini versin. İçində də bizim. Mənim qardaşım vətənpərvər oğluydu. Gedərkən də elə sevinclə gedirdi ki, hər zaman 20 yanvarı həmişə yadına sardı bizim körpələrimiz o vaxtı. Elə eləyəndə körpələrimizi, qadınlarımızı görərkən də, gedərkən də deyirdi ki, yəni onların qanları yerdə qaldı. Elə görəndə deyirdi, onların qanlarını yerdə qoymayacaq. Onların intiqamını həmişə alacaq. Torpaqlarımızı alıb gələcəyik. Getdi, şəhid oldu. Qurur duyuram qardaşımla. Hər zaman qurur duyurdum, yenə də qurur duyuram. Sağ şəhidə həmişə qururumuz uydu. Gedərkən də qururumuz oldu. Allah bütün qazilərimizə şəfa versin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bizim üçün çox çətindir. Sadəcə uşağının yaxşı təhsil almasını istəyirdi. Vətən yolunda da şəhid oldu. Vətənini çox istəyirdi. Allah bütün şəhidlərimizə qəni qəni rəhmət eləsin. Qazilərimizə də şəfa versin.